video çektim. Gəlin salamlaşın birinci. Hamıya salam. Bəli, mən indicə Girl Talk videosu çektim. Ona görə belə gözəl bəzənmişəm ki, belə tam olaraq o vibe'a uyğun olum. Sizlə qəşəng suallara cavab verdi, belə danışdıq, elədi. İndi isə mən hazırlaşıram. Biz gedəcəyik sizlə, bir kafe var ora. Çox şirin bir yerdir. Kitab kafesidir. Adı Bookland'dir. Ora getmək istəyirdim. Qaqras çoxdan kafedir ki, orada dərs oxuya bilirsiniz. Deyəsən, mən hələ orada olmamışam. Duş isə yatır. Burada şarik olub. Gəlin giyinək. Bu mənim şallarımdır. Kıstat, indi sizə göstərəcəm. Çox qəşəngdir. Baxın şallarıma. Məncə çox qəşəngdir. Bunu Secondhand'dan aldım mı? Çox qəşəngdir. Bu sviter giyindim. Məncə bir-birlərinə uyuşurlar. İndi biz internet yüklüyürük. Çünki gülün yadından çıxıb ki, interneti qutarıq. Oh, it's so sad. Tak. Aktivasiya kodu. Mən hazır. Belə, ayaqqabılarımı da göstərim. Bugün mən evdəyəm və evləri yığışdırmağa başladım və bir şey anladım ki, sən demə mən evləri yığışdırmağa xoşlayıram. Kadr əyri olduğuna görə üzr istəyirəm, çünki mənim ştativim əyilib. Bilməm, sizdə də elə bir şey olur ya yox, amma evləri yığışdıranda insan qəlbə rahatlanır, sakitləşir və terapiya kimidir. Fikir verirsiniz, mamalarımız əsəbi olanda başlayırlar evləri yığışdırmağa, qəlbə rahatlanırlar sonra. Mən bunu öz anamda fikir vermişəm. Gördüyünüz kimi bu polkamda dağılıb. Hər şey orada burada. Çünki mən kitablar haqqında video çəkirdim. Bura haqqında heç danışmaq belə istəmirəm. Bura və bir şey anarxiyadır prosta. Aşağı mağazanındır. Ora bolilmeni səlqəlidir. Ora lap səlqəlidir. Buraları düzətmək problem deyil. Əsas burayla qalır. Bura nə günə qalıb. Çox dağılıb. Bu kitablarımın sayı o qədər çoxalıb ki, bu sarılar artıq yerləşmirlər deyə Dostoyevskini belə üst-üstə qoymuşam. Hələ burada da biri var. Onlar üçün yəqin ki, mən haradasa burada, bu stolumun üstündə mən polka eləyəcəm. Bütün Dostoyevskiləri yəqin bir polkanın üstünə yığacam. Məndə əslində bu izdaniyadan ikicə dənə kitabım var. Amma mən onları bəyənirəm. Onu deyim ki, bəyənmirəm. Sorusuz yox, mən onları bəyənirəm, qəşəngdirlər və bunların bir şey üstünlüyü var ki, bunlardan fərqli olaraq onların burası sığmır. Yəni, sən onu istədiyin qədər belə aça bilərsən, burayla heç nə olmayacaq. Amma bunlarınki çox sınır, təəssüf ki, bilmən hansını göstərim sizə, elə bunu. Bunu deyəsən, kimsə mağazada olanda oxuyub, ona görə onun qırağı belə sınıq-sınıq görürsünüz. Bu mən oxumamışam, yəni hələ mən oxumuşam bunu və bunu. Bunların qırağları, yox, bunun qırağı yaxşı qalıb. Bunun amma qırağı sınıb, təəssüf ki, baxın, belə sınır bu cəhətdən. Bu, yəni, nəşriyyatın minusu odur. Əgər siz rus oxuyucusunuzsə, mən sizə bu nəşriyyatı tövsiyə edirəm. Sadəcə bu nəşriyyatın vərəqlərinin şeyi pisdir, o qədər keyfiyyətli olunur. Belə, çox belə zay olur. Bunların keyfiyyəti daha yaxşıdır. Baxın, aha, bax da bu indi mən püskülə qoymuşam kitabı. Bunun keyfiyyəti daha yaxşıdır.
Çingiz oxumağı sevənlər varsa bu kitabı məndən alın, zəhmət olmasın. Mən bunu heç oxumamışam. Bu janr mənliyi deyil, sadəcə hədiyə olunmuşdu. 10 manatdır qiyməti, millət 5 manatı verirəm. Yazın DM, Instagram'a hara yazırsınız, yazın, mən bunu satmağa hazırım. Dəqiqə vaxtımı aldanma, indi daha yaxşıdır hər şey. Bura həmişə belə olur, onun dəyişməyə ehtiyac yoxdur. Amma qəşəng oldu. Belə fotoaparatma, kəsəcək kamera almalıyam. Heç cür gedib ona kamera ala bilmirəm. To isə batareyka almalıyam. Və qaldı bir dənə buraları yığışdırmaq. Oh my god. İndi daha sərqəyə düşdü hər şey. Məncə. Akşam saat 12'dir ve biz daha seninle Minecraft oynuyoruz. Uzun müddet sonra. Adam güya yani eyni vaxtda ders edir. Bir baxırım, gör mən nə qədər öyrənməliyəm. Biz daha seninle oynuyoruz. Başda. Одиночная игра. Bizdə nələrsə var imiş burada. Neçəsi illər təzə mir yaradırıq da isən. A, зайди в дополнительные настройки, включи моды, потому что они могут понадобиться. Ayda, biomumuz çox sadədir. Klassik biomdur. Göstərərəm sizə. Ay, gözlə qoyun, bir progruzitsi olsun. Aa, mənim... Ayda, bunu sizə göstərəcəm, şoka girəcəksiniz. Mən özümü yaratmışdım. Neçəncisə milyardıncı illərdə. Yadında da bu personaj. Yox. Ne pomniş? Yox, hələ əvvəl idi keçirdim. Ya da yadımda çıxıb sən o. Mən bu özü yadımdadır, amma sən necə yaşayırmışdın sən yadımda. Ayda, mən özüm daşı bunu bir dənə proqram var idi, çəkirdim. İnsan o dəqiqə özünü suya atdı da, suicide. Statım da. İmkan ver, qoy, mir biraz proqruzitsi olsun, donur edə əşkət. 15 əsrdir biz başı Minecraft'ın üzünə baxmırıq da. Sən hə, hələlik əsas kirkadı. Kirka ilə get orada tax... Bilərdik, yox, mən özüm də oynamışam. Yox, onu yox, onu yox. Камень, камень. Сначала камень добудь, сделай из нее кирку нормальную. И этот тоже, как его там. Bir dənə balta düzəlt. İndi mən burada oynayacaq, sən də mənim qabağımı eləyəcəksin. Hə, mən də şey eləyəcəm sənə. Deyəcək, oy, prosti. Deyəcək, nəyin eynə də.
Morşu şöyle de size hə, onu düzeltir. Taxta da meçin heç yəni düzeltmeyi elə belə elədim də kimsə nə səndə. O da daxmaq deyəsən olur o bir versiyalarda. Təzə çıxan versiyalarda daxmaq olur. Biz də 4 dənə uram veririk, kstati. Məcbur bunu bilmədim. Şeysi 5 uram veririk. Yəni çox bu çox köhnə versiyadır. Burada yani, bu heç kitab yoxdur. Niyə? Şeylə birinci prosta elə bilə şey bu meçi istifadə edə bilər, öldürmək üçün. İndi Uglevi da bir dabuvəs elə. Toyuğu niyə öldürdün? İstədim. Bizə bir şeylər lazımdır. Toyuğu prosta öldürdün də. İstədim elədim də kimsə nə səndə. Gördünüz mü inatçısı? Görmədiniz. Görmədiniz. Pisler bak. Toyuğu götürdü, prosto öldürdü. Ne günah vardı onun? Götürdüm ki, birazdan bize ət lazımdır. Gök, kefsə, ne səndə? Birazdan qaranlıq olacaq. Uşuma seyredə bilmirsən, ne səndə? Virtual ne heyvanlara belə yazılım gəlir mənim. Bəxtimizdən biz yenə adadayıq. Yox, şey, baxım görüm mən şeydi. Yuxarı çıxın bax, elə cür bilmək olunacaq. Hə, dayısı yuxarı çıxıb baxmaq istəyir amma 100% adadayıq məncə. Doğrudan da gic-gicə bir adada yaranmışıq. Bilmirəm. Dayısı niyəsə həmişə dünya yaradanda həmişə adada yaranırdı. Yəni ilk Dayısanın Minecraft'da yaratdığı dünya indi belə yadımdadır ki, adaydı da. Yanında da ilk dəfə yarandı. Orada 5 blokdan çox heç nə yox idi də. Adaydı. 5 blok birdən də ağac. Heç bir heyvan heç nə yox. Qara neçə kilometrdədir su. Burada balaca bir toyuq görürəm. Dayısı bu toyuğu deyəsən yeməli. Bəzən vardı artıq birdən sonra mənə deyir, sənə özün götürüb boş-boşuna heyvan aldı. Amma burada çox gülməli görünür. Tam tək tam yiləsi görünür burada. Şəhər sözünü vegan demək istəyirsən. Rəqdan gözümün qabağında heyvanlar siz necə öldürür? Kim sənə indi özün heyvanları öldürmək istəyirsən? Yox, özü mən də dadandım da. Artıq istəyirəm. Artıq mən zarafat deyirəm əslində, mən ət sevən deyirəm. Burasını da bacım elə ləzzətlə qoyunları öldürürdü ki. Bizə kravat lazımdır. Minecraft'da oynayanda şey olur, agresivləşirik ikimiz də. Sən mənə agresiv... Şey, adam toyuq pişirir bizə. Ağlayır ki mənə. Hələ gülür, ağlayır, özü bir mənə yiyir. Dəliyəm, dəliyəm. Ah, söz dayısı, götür toyuğumuzu yiyək. Bu səs üçün darıxmışdım mən də. Gəlmə, bura gəlmə, gəlmə. Oh, rasvetka, krasiva. Это иногда помогает. Как красиво. Картош, ара качырсан? Biz hələm də Minecraft oynayırıq bacımla. İndi sizə göstərəcəm biz necə bir yer tapdıqsa. Belə bir kənd tapmışıq. Göstər kəndi. Belə bir kənd tapdıq. İyi bu kəndin ətrafında haradasa ev tikməyi düşünürük. İndi biz ev tikmək üçün yer axtarırıq. Daha belə göz. Hə, mən burada istəyirdim haradasa evi tikmək. Dayısam başqa yer təklif elədi. Burası onun üçün biz hansısa adamın evini şey eləməliyik, evini sökməliyik. Onun yanında da qoşdu da, qoru getmək olardı. Adam. Tamam, deyir, yedin, yedin, yedin. O öyle bir işsə, yani her şey üst-üstədən gedir, çox öyle. Ben de bir gün oldu. Olar. Burası mənim yaddaşsızlığımı bilirsən də yadımdan çıxmıyor. Mən tərəfdə gör. Va. Yaxınlaşdırıram. Səhvləm gör neçə cildi var burada. Səhvləm. Nağd açınlar bu sümündə. 100 səhvləm günəlləyə Kubok Agnədə. Üçüncü sədə. Dördüncü sədə. Thank you.
Hamıya salam. Bugünləri mən gedəcəm dəniz kənarına. Çünki mən bilmirəm mənim Instagram səhifəmi izləyirsiniz ya yox. Burada olacaq. Mən son zamanlar çox pis hiss edirdim özümü. Həqiqətən də çox çətin idi mənə nə isə etmək. Özümü çox halsız hiss edirdim və belə deyim sizə, bu yorğunluq deyildi. Bu daha çox hər şeydən narazılıq idi. Belə qəribə bir şey idi, bilmirəm. Yəni, mən nə edirdimsə, heç nə mənim xoşuma gəlmirdi. Yəni, mən nə qurum, nə hazır edim, nə... Heç əlimdən nə gəlirdisə, mənim heç bir şey xoşuma gəlmirdi. Bir şey ki, mən sizə 41 dəqiqəlik video çəkmişdim. Mənim tərzim haqqında. Amma o video mənim xoşuma gəlmədi. Və mən onu sildim. Bəli. Və sizin üçün yenisini çəkirəm. Artıq bir hissəsini bugün çəkdim, lookları çəkdim və danışıq hissəsi qalıb. Nə ilə qaynaqlandığını bilmirəm. Amma məncə bu bir yeni bir etapdır mənim həyatımda. Buna görə idi bu halım. Yəni, bu yeni bir addım idi, yuxarı addım. Hansı ki, mənə kömək edəcək. Yəni ki, necə deyim sizə, rutinadan çıxmaq istəyi idi. Rutinadan deyəndə ki, mən onu demirəm ki, oy rutin, durdum səhər, çay içdim, kofi içdim, yox. Bu məsələ mənim kanalımdan gedir, mənim Instagram səhifəmdən gedir. Yəni, daha güclü, daha yaxşı bir kontent üçün çalışacam. Yəni, düzün desəm, yəni, bu kontenti mən istəyirəm. Mən əvvəlki kontentdən haradasa bir ay dan çox idi. 2 ayın kontentindən razı deyiləm öz yaratdığım. Yəni mən bilirəm ki, gözəldir. Siz də bəyənirsiniz, amma mən o istədiyim emosiyanı özümdən ala bilmirəm. Və bu məni çox pis edirdi. Ümid edirəm bugünkü gəzinti, bugünkü vaxt keçirmə mənə yaxşı təsir edəcək. Yeri gəlmişkən mən kitabımı bitirdim. Mən Milçəklərin Tanrısı, desən Azərbaycanca elə də adı, onu oxuyurdum və kitabı bitirdim. Mənim kitab çox xoşuma gəldi. Yəqin ki, yaz ərzində oxuduğum kitablarda mən onsuz da sizə böyük bir məlumat verəcəm ümumi. Amma belə qısaca demək istəyirəm ki, dəhşət bəyəndim və bu günləri bu kitaba başlayacaq. 20 yaşımda hədiyyə eləyiblər o bu kitabdır və o hələm də plastikdədir və bu Azərbaycancadır. Bu kitabın üz qabığı super gözəldir və bunu mənə padruqam hədiyə eləmişdi. Mən isə son zamanlarda bir seriala baxdım. And with Annie, biləsən belədir adı ingiliscə. Annie. Və serial mənə o qədər ilham verdi, o qədər yaxşı təsir etdi ki, mən belə bir şeylər oxumaq istəyirəm. İndi Annie orada Janeyr haqqında dəhşət çox danışır, Janeyrdən frazalar çox işlədir və mən inanırsınız ki, onun belə deyim də, belə şeyində, havasında mən özümə Janeyrı da almaq istəyirəm. Əgər səhv etmirəmsən, bu seriyada var, bəlkə Azərbaycanca aldım. Bunu Azərbaycanca oxuyum, görüm necədir tərcümə, necədir bir keyfiyyət falan. Bu kitabın üz qabığı amma dəhşət gözəldir. Bugün özümdən onu alacam, götürəcəm, daha doğrusu oxumağa və belə əlfəcin götürəcəm özümdən. Bilmirəm siz necə, amma mən öz kitablarımı oxuyanda onların estetikinə, onların belə vibe-nə uyğun həmişə əlfəcin seçirəm. Belə bir əlfəcin idi. Bu belə ulduzlu səmadır, hansı ki mən özüm çəkmişəm və çox belə qeyri-profesional formada çəkilib və tam olaraq o kitabın havasını mənə yəni, ötürür. Bu əlfəcin idi orada. Yəni, mən özüm bunu düzəltmişdim. İndi isə bu kitabın növbəsi gəlib, ona isə belə bir əlfəcin qoymuşam. Əslində, bu kitaba uyğun başqa bir əlfəcin də var, amma o niyəsə mənim ürəyimcə deyil, ona görə bu olacaq. Nə isə, gəlin hazırlaşaq biz yavaş-yavaş sizinlə. Mən özümlə həmçinin çay götürəcəm, çünki mən tək olmayacam, çox yaxın dostumla olacam. Ondan belə sözləşdik, dedik ki, gedək, o da çoxdan getmək istəyirdi, sadəcə heç kimi tapmırdı. Və mən də tək getmək istəmirdim, diskomfort, patriarxat dövrü, Azərbaycan, belə bir yerdə tək gəzmək... Ona görə yanımda kiminsə olması daha yaxşıdır və biz birlikdə gedəcəyik. Mən çay götürəcəm. Şirniyyət götürəcəm və istəyirəm belə meyvələrdən salat kimi bir şey eləyim. Gəlin birlikdə onunla məşğul olaq. Bilmirəm necəsiz, amma mən uşaqlıqda həmişə bunu belə oxuyum.
apardırdım və niyəsə alnıma yapışdırırdım belə. Niyə mən bunu eləyirdim bilmirəm. Bəlkə bu belə ADHD-nin bir temasıdır. Amma belə eləyirdim həmişə.